Hörmətli şəhid valideynləri, hörmətli tədbir iştirakçıları. Torpaq uğrunda ölən varsa vətəndir deyiblər. Biz 30-a yaxın Masallı rayonunda bir durum arxamızı o ailələrə qarşı çevirməyib. Bir neçə zaman öncə, ola bilər bir saat təxminən öncə biz Bambaşıda bir abidə kompleksinin açılışını elədik. Orada da gözəl bir kompleks tikilib və indi sizin yanınızdayıq, Mahmudabardayıq. Burada da gözəl bir kompleksdir. Bu şəhidlərimizə verilən dəyərdir. Bu iş açıq deyəcəm, biraz Masallıda başqa bölgələrdəkindən biraz fərqlidir. Masallılar hətta burada millət vəkilləri, rayonun hüquq inzibati orqanı rəhbərləri də iştirak edir və digər aktivlər vətən müharibəsi başlayanda da Masallı sahibkarları, istər rayonda yaşayanlar, istər rayondan kənar ölkə daxil, istər xaricdə yaşayanlar döyüşçü ailələrinə də öz göstərdikləri qayğıları ilə seçildilər, fərqləndilər. O döyüşçü ailələri ilə müntəzəm əlaqə quruldu, müəyyən görüşmələr oldu, yardımlar dərdim oldu və bugün də o 28 ildən artıq dövrdə ki, o işğal altında olan torpaqlar, 1 milyona yaxın qaşqın, köçkün, yurt yuvasından didərgin düşmüş insanların bütünlükdə dünya Azərbaycanlıların, o cümlədən ölkəmizdə 10 milyonun və bizi sevən dövlətlərin sevincinə səbəb olan bu şəhidlərin əziz xatirəsi çox yüksək səviyyədə qorunur. Öz də bir şey deyim, Masallının şəhid ailələri, qaziləri də o birinci, yəni belə övlad böyütdüklərinə görə olan hər birinin mən təşəkkürü və ehtiramı bildirirəm, anaların əlindən öpürəm, alnından öpürəm. Bu bir ilə yaxın dövrdə də Masallı şəhid valideynləri, qaziləri özünü çox ləyaqətdə aparır. Rayonda nə baş verir, rayon icra hakimiyyətinin başçısı bilir, məlumatlı olur. Və bizim qazilər, şəhid anaları, o qazanılan zirvə ki var, o yüksəklik ki var, ona xələl gətirən heç bir addım atmadılar. Bu, onların mənəvi cəhətdən çox dəyərli, böyük bir insan olmaqlarından xəbər verir. Masalın hər bölgəsindən olduğu kimi bu bölgədən də xeyli miqdarda insan istər 1-ci Qarabağ savaşında, istər 2-ci Qarabağ savaşında deyilir, vətən müharibəsində deyilir. Yəni 1-ci Qarabağ savaşına bu Mahmudabardan 40 nəfər yola düşüb döyüşməyə. 2-ci Qarabağ savaşı vətən müharibəsində 33 nəfər. Bütövlükdə 73 nəfər döyüşə gedib. 1-ci Qarabağ savaşında 10 şəhidimiz olub. 5 nəfər qazi olub, 25 nəfər müharibə veteranı adı alıb. 33 nəfər 2-ci Qarabağ savaşı vətən müharibəsindəki döyüşə gedib. Onlardan 2 nəfər şəhid olub, 25 nəfər qazi olub, 26 nəfər vətən müharibəsi veteranı adına layiq görülüb. Bugün biz bütün şəhidlərin, o cümlədən vətən müharibəsində şəhid olmuş iki şəhidimizin adına ucalmış bu abidənin açılışındayıq. Hər iki vətən müharibəsi şəhidimiz Cənab Prezident Ali Başkomandan tərəfindən bir neçə medalla təltif olunublar. Biri 3 medalla, biri 4 medalla təltif olunublar. Bu da onların döyüş zamanı göstərdikləri fədakarlığın, qəhrəmanlığın nəticəsidir. Mən də qardaşın adından bütün bu kompleksin içində əziyyət çəkənlərin hər birinə
rayon icra hakimiyyətinin başçısı kimi təşəkkürümü bildirirəm. Pul qazanmaq olar, amma onu belə şeylərə sərf eləmək üçün ürək cəsarət lazımdır. Üzümüz ağ olsun, kimlər xərc çəkibsə Allah min əvəzin versin. Bir məsələni də deyim, 27-si anım günüdür bu ay. Biz dəvət eləyəcəyik, hər ailədən, hər şəhid ailəsindən bir nəfər gəlib iştirak eləyər. Sonra da şəhidlərimizin xatirəsinə ağac əkini həyata keçirəcəyik və orada da şəhid ailələrinin iştirakını istəyərdim. Orada elan eləyəcəm, amma 27-sini biz bu tədbiri keçirəcəyik. Kompleks gözəldir. İkinci dünya müharibəsi də unutulmayıb. Əvvəlcədən burada müəyyən işlər görülmüşdü, məlumat vermişlər. Amma gözəl bir kompleksdir ki, kim təkrar eləyibsə Allah əvəzin versin, Allah balalarını qorusun, canına sağlıq versin, onların dölənlərini Allah rəhmət eləsin. Bugünkü bu möhtəşəm şəhidlər kompleksinin ərsəyə gəlməsində kəndin xeyriyyətçisi Əli Nəsirovun böyük xidmətləri var. Bugünkü tədbirdə Əli Nəsirovun böyük qardaşı, kəndin tanınmış ziyalısı Elşad Nəsirov iştirak edir. Ulu öndərimiz Heydər Əliyevin dediyi kimi də müstəqil Azərbaycan da daimidir, əbədidir və Azərbaycanın müstəqilliyi dönməzdir. Deməli, nə qədər Azərbaycan var, şəhidlər həmişə anılacaq, xatirələrdə qalacaq. Ona görə ki, təkrar deyirəm, 200 ildən artıqdır torpaq itirə-itirə gələn bir ölkəni, bir milləti bunlar torpaq qaytaran millətə çeviriblər. İnsan var ki, 80 il, 90 il, 100 il yaşayır, heç 100 gün tarixlərdə qalmır. Amma və bunlar belə yad olunur. Təbii ki, bu yad olunma, indi büyün açılış elədik, büyündən qutarmalı deyil. Mən Mahmudavar cəmadından gözləyirəm bundan sonra. İndi pandemiyadır, müəyyən qadağalar var. Təbii ki, o mövzuda bir iki dəqiqə danışacağım. Yeni ailə quranlar hamısı gəlib burada ziyarət eləməlidir, şəkil çəkdirməlidir. Təhsil şöbəsi bu məsələ ilə çox ciddi məşğul olmalıdır. Ona görə ki, yeni ailə qurası insanlar bugün orta məktəb partiyası arxasında əyləşənlərdir. Onlar müstəqil həyata qədəm qoyurlar və yaş gəlir çatır. Ona görə də bunun çox ciddi təbliğatı getməlidir. Ziyarət eləməlidirlər, şəkil çəkdirməlidirlər və evlərində yaxşı bir yerə qoymalıdırlar o şəkili. Biz şəhidlərimizin dəfnində mən o bayraqları verəndə öpüb verirdim hər birini və deyirdim, bunu evin ən əziz bir yerinə qoyun. Bunu tez-tez qoxulayın, orada o şəhidimizin qoxusu var, onu siz hiss edəyəsiniz. Bax, bu cür yaşamalıdır, biz yaşatmalıyıq şəhidlərimizi. Dövlətimiz eləyəcək, cənab prezidentin xüsusi tapşırığı var. Yeni çap olunan kitablarda, tarix kitablarında, digər dərs vəsaitlərində, şəhidlərimizlə bağlı, döyüşçülərimizlə bağlı, Qarabağın azad olunmasında iştirak edənlərlə bağlı yeni-yeni materiallar çap olunacaq və uşaqlar onu öyrənəcək. Amma vətəndaşların da özünün üzərinə düşən müəyyən vətəndaşlıq borcu var və o analar da, o şəhid valideynlər də görəndə ki, yeni ailə quranlar gəlir orada ziyarət edib, şəkil çəkdirir. Bu, onlara bir təskinlik olacaq və oranı qürurlandıracaq ki, bugün yeni ailə quran kimsə, iki gənc gəldi, mənim şəhidimin yanında şəkil çəkdirir. Bax, bunu mən bütün görüşlərdə deyirəm, burada da bir daha deyirəm, bunu yaşatmaq lazımdır. Onsuz da dövlətimiz yaşatacaq. Qədir bilən Azərbaycan xalqı, Azərbaycan milləti, Azərbaycan vətəndaşları onsuz da bunu yaşadacaqlar. Amma masallar hesab edirəm, bu məsələdə də öndə getməlidirlər və çəkilişləri getməlidir onların, bizim sosial şəbəkələrlə işləyən insanlar bunu yaymalıdırlar. Necə ki, dəfn mərasimlərimizi bütün ölkəyə yaydılar, YouTube-a qoydular. Bax, bu mərasimləri də o təzə ailə quranların o gəlib ziyarət etmələri də yayılmalıdır, onların bir-iki kəlmə ürək sözləri də deyilməlidir və
bu şehit valideynler de bundan teskinlik tapma aldı ve masallılar da burada öz vətənpərvərliklerini bir daha göstermelidirler. Ben bütün şehitlere Allah'tan rahmet dilerim. Ben onların her birinin ruhu karşısında baş eğerim. Allah'tan onların, onsu da zirvededirler, hemşe zirvede olacaklar. Onların ruhu bugün buradadır, bizdendi ve biz de özlerimize düşen vazifeleri bundan sonra da yerine getirmeliyiz. Çıkışsın söz milletvekili Anar İskenderov verilir. Aziz şehid aileleri, aziz qonaqlar, rayonun hörmətli rəhbərləri, sizin hamınızı salamlayıram. Bu 44 günlük müharibə bizə nəyi göstərdi? Bir xalq olaraq, bir dövlət olaraq biz torpaqlarımızı azad edə bilirik, torpaq üçün şəhid verə bilirik və şəhidlər də ali məqama qovuşur. Bugün biz Mahmudabad kəndindəyik. Bu kəndində çox böyük tarixi vardır. Həm də bir varisli prinsipi də var. Sol tərəfdə 39-45-ci illər müharibəsində həlak olan insanların adları var. Yəni tarix boyu, uzun illər boyu bu kənd öz torpağı üçün, öz insanların azadlığı üçün, müstəqillik üçün vuruşa bilib, vuruşub, şəhid verib, həlak olanları var. Və 44 günlük müharibədə də Azərbaycanın başqa bölgələrində, Masallının başqa kəndlərində olduğu kimi bu cəmaatda bu insanlar da şəhid veriblər. Allah biz həmin şəhidlərə rəhmət eləsin. Bəli, dünənə qədər bu şəhidlər, yəni bu övladlar doğulduğu, boya başa çatdığı ailənin övladları idi. Amma bugün şəhid olanlar bizim hər birimizin övladıdır, hər birimizin şəhididir və Azərbaycan tarixinə düşən insanlardır. Allah onları rəhmət eləsin. Bugün onlar üçün tarixdə qala bilən bir abidənin bir növrəsi qoyulub. Biz də bu abidənin açılışındayıq. Mən əminəm ki, Mahmudabad cəmaatı da həm şəhid ailələrinə hörmət elədiyi kimi şəhidlərin də heç vaxt unutmayacaq və biz də həmişə onların yanında olacaq. Diqqətinizə görə sağ olun. Çıxışın söz millət vəkili məşhur Məmmədova verilir. Hörmətli şəhid ailələri, hörmətli bacısı, hörmətli qonaqlar, bu günü bizə yaşadan bizim şəhidlərimiz Azərbaycanın birliyi və qələbəsinin şahidləridir və bu günü bizə yaşatmaqla Azərbaycanın ərazi bütövlüyünün, sərhədlərinin təmin edilməsi və Azərbaycanın torpaqlarının azad edilməsi, ermənilərin Azərbaycan torpağına qoyulmasına da iştirak edilən şəhidlərimizdir. Onlar bizə bizim qeyrətimizi, namusumuzu, Azərbaycan xalqının xalqına başucalıq gətirən bizim şəhidlərdir. Allah onların hamısı rəhmət eləsin. Bütün Azərbaycan xalqının ruhunda, qəlbində şəhidlərimiz həmsə yaşayacaq. Çünki onlar, əgər biz qəlbimizdə yaşatmasaq, bizim torpaqlarda başqa addımlara səsi gələ bilər. Bizim tariximizdə baş verən hadisələr 200 ildən çox müddətdə itirə-itirə getdiyimiz torpaqları bizə danışaran bu şəhidlərimiz bizim ruhumuzda, qəlbimizdə həmişə yaşayacaq və yaşamalıdır. Çünki onlar öz qanları hesabına, öz canları hesabına bizim hamımızın başımızı zəylədilər. Mən bu günləri bu övladları dünyaya gətirən valideynlərə qarşısında baş əyirəm. Bu övladları yetişdirən valideynlər, bu Azərbaycan xalqı bu qələbəni qazandı. Bu qələbənin qazanmasında Ali Baş Komandamızın, Azərbaycan xalqının birliyi bu qələbəyə bizi gətirdi, çıxartdı. Mən arzu edirəm ki, bir də bizim heç bir ailəyə, heç bir evə şəhid gəlməsin. Bu şəhidlər bizim son şəhidlərimiz olsun. Və bizim bu şəhidləri biz unutsaq, onda bizim yenə də tarix təkrarlana bilər. Ona görə biz bu şəhidləri qəlbimizdə yaşatmalıyıq. Allah şəhidlərimizə rəhmət eləsin. İndi isə çıxışsın söz şəhid valideynləri Famil Məmmədov və Akif Qasımov verilir. Bura topçulaşan
xalqımı və ilk növbədə bu abidənin ərsəyə gəlməsində kömək olan istər maddi, istər fiziki, hər bir işində dəstək olan hər birisində öz təşəkkürümü bildirirəm, o cümlədən Əli qardaşımıza və Marifə. Onlar sağ olsunlar ki, öz qəhrəman övladlarının adlarını əbədiləşdirdilər. Və şəhid valideyni adından hamısına təşəkkür edirəm. Deyir, şəhidlər ölməz. Əgər onlar unudularsa, onlar ölü sayılırlar. Və mən inanıram ki, bizim xalqımız bizim bu qəhrəmanları heç vaxt unutmağa qoymazlar. Çox sağ olun. Danışmaq mənim üçün çox çətindir. Qulanlarım bunu görmək istəyir. Allah şəhidlər bizə rəhmət eləsin. Şəhidlər ölməzdir. Hər vaxtınız xeyir, cənab başçı, möhtərəm deputatlar, kəndimizə gələn çox hörmətli qonaqlar, kəndimizin ziyalıları, kəndimizin, mənim həm vətənlərim, hamınızı salamlayıram. Bugün kəndimizin tarixində çox gözəl, əlamətdar bir gündür. Bugün kəndimizin mərkəzində açılmış bu şəhidlər abidəsi kompleksinin açılışıdır. Və mən birinci növbədə gələn qonaqlara, hörmətli başçımıza təşəkkürüm bildirirəm ki, qızıl kimi vaxtını sərf edib, gəliblər bizimlə bu abidənin açılışına iştirak edirlər. Mən onu qeyd edeyim ki, hamının gözü qabağında olub. Şahin müəllim necə şəhidlərin dəfinində, cənazələrin qabağında gedən adi sıravi bir iş, vətəndaş kimi iştirak edibsə, bugün də bir dənə abidəni Şahin müəllimsiz biz açılışını görmürük. Şahin müəllim, biz buna görə ailəmizin adından, öz adından, kəndimizin adından, ağsaqqallarımdan sizə və sizdən gələnlərin hamısına təşəkkürümü bildirirəm. Çox sağ olun. Şəhidlər ölməz, vətən basılmaz. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Məmməd Araz'ın bu sözlərini elə bil ki, bu şəhidlərə aid eləmək olar. Burada bayaq çıxış elənlər qeyd elədi. Burada bir ənənə, bir ardıcıllıq prinsipi var. Təsadüfə baxın ki, bizim Qarabağ şəhidlərinin abidəsi bu bəlkə də Allahın bir işidir, Allahın bir neymətidir. Babaların abidəsi ilə yanaşıdır. Axtarsaq, kətçilər yaxşı bilirlər. Oradakıların hamısı burada yatanların nəvələridir, nəticələridir, övladlarıdır. Babaların yolunu oğullar, nəvələr davam etdirir. Ona görə bu vətən basılmır. Ona görə vətən basılmaz. Biz internet səhifələrindən, qəzetlərdən, jurnallardan, televiziyadan, mətbuatlardan tez-tez görürük ki, bizim istər birinci Qarabağ, istər ikinci Qarabağ şəhidlərinin ailələrinə, onların ailə üzvlərinə nə boyda necə böyük hörmətlər və ehtiramlar göstərilir. Hələ qısa müddət keçməsinə baxmayaraq nə qədər şəhid ailələri təzə mənzillərlə, yeni mənzillərlə təmin oldu. Bir tərəfdən də mən sevinirəm. Və bu şəhidlərin çoxu həm mənim, həm də burada həm müəllimlərin şagirdləri olurlar. Və biz qürurla deyirik ki, ataların yolunu, müəllimlərin yolunu bunlar davam etdirirlər. Biz bu şəhidlər kartafımız olsanda bizi təsəvvürləməzdik ki, bir gün vətənin azadlığını, vətənin müstəqilliyini bunlar əsər gətirəcəklər. Mən bu təklifi dünən Aybəniz xanımla söhbət edəndə demişdim və ürəyimdən başçımız xəbər verdi ki, doğrudan da mən təklif edirəm bütün Muhammedəvar cəmaatına. Yadınızdansa keçmişdə Bakıda belə bir ənənə var idi. O dövrü üçün düz ənənə də olsa, bugün biz gördük ki, o səhv ənənə idi. Çünki biz ziyarət elədiyimiz adamları tanımırdıq. Bakıda evlənənlər gəlib 26-lar bağında orada gül qoyub gedərdilər. O bizim saxta tariximiz idi. Amma bugün isə mən təklif edirəm ki, bütün Mahmudavarlar, təzə qurulan ailələr, Şahin müəllim dedik ki, gəlib burada gül dəstəsi qoyub, xeyir dua alsınlar. Çünki bugün əgər biz toy ediriksə, bugün əgər biz sülh şəraitində yaşayırıqsə, biz onlara borcluyuq. Mən bir daha hamınıza təşəkkür edirəm. Qızıl kimi vaxtınızı sərf edib gəldiniz. Öz adımdan, ailəmizin adından, bütün kənd ağsaqqalları adından sizə təşəkkür edirəm. Həmişə vətənimiz azad olsun. Vətənimiz müstəqil olsun, müstəqilliyimiz
daimi olsun. Yaşasın Azerbaycan, yaşasın Karabağ. Karabağ Azerbaycan'dır. Teşekkür. Hürmetli tedbir iştirakçıları, gördüğünüz bu balaza fidanlar hal-hazırda Mahmudavar kent uşaq baxçasında tərbiyalılar. Onlar da ziyarətə əli boş gəlməyiblər. Ona yapsak yana şehit anası, karşınızda baş ayıran şehit anayı. İzin ver gözünü yaşını silip, bir daha ağlamaya şehit anası. Tök bayanına göz yaşlarını, kalbimi de ağlamaya şehit anası. Koparmayın şehit atlı yaramı, düşman. Alım talihlere yaydı şehitler, Hakk'ın dayağına kalktı şehitler. Ay ana saçını dertler ağlanma, gelip gidenlerden yollarım sorma, kara bahtın değil yapma alışma, adım tarihlere yazdı şehitler, Hakk'ın dergahına kalktı şehitler. Katil cüzdanına kurban gideceğim. Gözünü zamanlar şişti şeyler. Üçün aynı bayramımız özgürlerle. Vatan tabağına şişti şeyler. Azerbaycan askeri canını asılgamaz. Kalan için son ile kanını asılgamaz. Kahramanlığı gösterip düşmanı mat koyar. Vatana hor bakanı gözlerini oyar. Gayretini görende yağı korkarak çeker. O dağlara sığını düşmanlara dağ çeker. Gelsin hiç umudum yacak. Gelsin öbe zaten öbe. Hürmetli tedbir iştirakları, bugünkü hücum mekteflerimizde de vətənpərvərlik ruhunda böyük işler görür. İndi isə çıxış üçün söz Mahmudavar kənd tam orta məktəbinin direktoru xanım Əliyev verilir. Mahmudavar kəndi elm və mədəniyyət sahəsində öz tanınmış adamları ilə seçilməklə bərabər dövlətçiliyimizin müdafiəsində, ərazi bütövlüyümüzün bərpa edilməsində canından keçən şehit olan şehitlerimizle de seçilir. Bugün həmin şehitlerin aziz hatırasına ucaldılmış abidenin açılışını edirik. Şehitlerin keçdiyi hayat yolunu şagirdlere aşılamak, onları vətənpərvər ruhda tərbiye etmək, gəncləri vətənimizin fəal müdafiəsinə hazırlamak bir müəllim olarak ümdə vəzifəmizdir. Qəhrəmanların hayatı, qəhrəmanlıqları barədə söhbətlər məktəblərdə vətənə məhəbbət, sədaqət, dəyanət, onların möhkəm yoldaşlıq, dostluq və bu kimi nəcib xüsusiyyətləri tərbiyə etməyə kömək edir. Bugün qarşısında durduğumuz, abidəsinin önündə durduğumuz şəhidlərin vətənpərvər ruhda tərbiyə edilməsində əməyi olan valideynlərinə, müəllimlərinə minnətdarı. Onların sayəsində qalib xalq kimi bugün biz alnı açıq, başı dik gəzirik. Şəhidlərimiz hər birimizin ürəyində daima yaşayacaqdır. Onların əziz xatirəsini xalqımız daima uca tutacaqdır. Bir daha Allah şəhidlərimizi rəhmət eləsin. Diqqətinizə görə sağ olun. Hürmətli Cənab Başçı, hürmətli millət vəkilləri, əziz şəhid valideynləri, şəhid anaları, ataları, əziz Mahmudavarlar, onunla da şəhidlərimizin xatirəsinə uzaldılmış Şəhidlər kompleksinə asılsın tədbiri sona yetir. Allah bütün şəhidlərimizə rəhmət eləsin.